Geynercənin suyunun ki 86 dərəcə istiliğidir. Bunun 2 metrlığında biz sərin bulaqları, sərin suları da görüyoruz ki dağdan gəlir və bu xilqətin böyük bir dənə mucizəsidir ki biz Geynercədə görə bilirik. Zəbdə getdi. Burası Cəhənnəmdərədir. Savalanın Sıra dağının ətəyində yerləşən gözəl və görüntüsü çox təhlükəli olan əlbəttə bir dərələrin birisidir ki, Ayqarı dağından suyu gəlir və təndirli yeylaqlarından o bulaqlar ki, coşublar, gəlirlər, bu gözəl dərəni düzəldiblər. Burası çox təhlükəlidir və əldəyilməmiş olduğuna görə burada yaşayan insanlar, yerli insanlar buranın adını Cəhənnəmdərə qoyublar. Duz, hər yan duz, ağabbağ, duz. Üzbözdən də qar qatışıbdır. Neçə kilometr birdən getdik, gəldik. Hər yan duzdur, duz. Burası Kazımxanın qalası. Kazımxan orada döyüşüb cilolarla. Burası Gövərçin qala. Yetirənmədim, zaman azdır, dönməliyəm. Başqa yerliyə gedəm, təkəm. Dürbünlərin bahçı qutaydı. Bax, Urmiya gölü. Quruyub, tam quruyubdur da. Bir zaman ki, bir də 16 metr su var idi, bax. Ayağımın altında buz gedir. 16 metr su. İndi heç zat. Gövərçin qaladan qeydirəm. 2 kilometr piyada getdik duzun üstündə. Təəssüfanə heç zat.